Sokarın karbamid zavodunda istehsal olunan karbamid məhsulunun Azərbaycanın əsas gübrə tədarükçülərindən olan Agrolizing Açıq Səhmdar Cəmiyyətinə ilk satışı həyata keçirilib. Bu əməkdaşlıq nəticəsində ölkə fermerlərinin ən keyfiyyətli gübrə məhsullarından olan karbamiddən münasib qiymətlərlə istifadəsinə imkan yaranır. Bu isə məhsuldarlığın yüksəlməsinə, ölkəmizin ərzaq təhlükəsizliyinin təmin edilməsinə, kənd təsərrüfatı məhsullarının maya dəyərinin aşağı düşməsinə gətirib çıxaracaq. Təbii ki, Sokar bu sahədə çox böyük təcrübəsi və çox böyük imkanları olan Agrolizing Açıq Səhmdar Cəmiyyəti ilə iş birliyi qurub və ilk partiya Agrolizing ilə Sokar arasında imzalanmış müqaviləyə əsasən 25 min ton karbamidin satışını nəzərdə tutulur. Ümumiyyətcə, gözlənti elədir ki, il ərzində biz gözləyirik ki, daxili bazarda ən azı istehsal olunan karbamidin 30%-nin satışı həyata keçiriləcəkdir. Karbamidin tədarükü avtomobil və dəniz yolları vasitəsilə həyata keçirilir. Zəruri infrastrukturun yaradılmasından sonra məhsulun əsasən dəmir yolu vasitəsilə tədarük edilməsi nəzərdə tutulur. Agrolizing Açıq Səhmdar Cəmiyyətinin sədri Elmin Rəhmanov layihənin kənd təsərrüfatının inkişafında xüsusi rol oynayacağını və məhsuldarlığın yüksəlməsinə təsir edəcəyini deyib. Yerli karbamid istehsalının bazara çıxarılması və yerli istehsalçılara satılmasının həm xaricdən daxil olan azot gübrələrinin yerli istehsalların əvəzlənməsinə nail olacaq. Eyni zamanda məhsulun maya dəyərinin formalaşmasında xaricdən alıb gətirdiyimiz məhsullar daha çox baha başa gəlirdi, amma bugün yerli istehsal bizim üçün daha ucuz başa gəlir. Və bu da kənd təsərrüfatı sahəsində məhz karbamid, ziyansız gübrə hesabı olunan karbamid gübrəsinin istifadəsinə daha çox böyük şərait yaradacaq. İllik 650-660 min ton karbamid istehsal gücünə malik olan Sokarın karbamid zavodu bu ilin yanvar ayında istismara verilib. Zavodda indiyədək təxminən 60 min ton karbamid istehsal edilib. Bu məhsulun təxminən 45 min tonu əsasən Türkiyə, Ukrayna və yerli bazarlarda satılıb. Zavodun istehsal həcminin təxminən 70% ixrac üçün nəzərdə tutulub ki, bu da ölkəyə illik 160 milyon dollara qədər həcmdə əlavə gəlirin daxil olmasına imkan verəcək.